İsmailova turizm potensialının tanıdılması və təbliği baxımından mühüm əhəmiyyət kəsb edir. Son dövrünə müqayisədə rayona gələn turistlərin sayı 2021-ci ildə 12.000 nəfər olubsa, 2022-ci ildə isə 110.000 nəfərə çatıb. Təkcə İsmailova rayonunun Lahıç qəsəbəsinə ildə 60.000-dən yuxarı turist gəlib. Əgər keçən illəri kotejlərimizdə bir günlük qalmaq haqqı 100 manat idisə, bu illəri artıq bir günlük qalmaq haqqı 150 manatdır. Günlük evlərin qiymətləri əvvəlki illərə nisbətən daha çox artıb. Əvvəllər evlərin qiyməti 50-60 manata dəyişirdisə, artıq indi 80-90 manat civarında dəyişir. Səbəb nədir? Əvvəlki illərə nisbətən daha çox həm qonaqların gəlməsi, həm də müvafiq olaraq qiymət artımları evlərin də qiymətlərinə təsir göstərir. Rafiq Həsənov, Elçin Məlikov, Elgiz Abdurrahmanlı, Dünya TV.